Kainat susur, mən danışıram, cavab gəlmir heç nədən. Sözlərim sükutu bölür, səslər dolu kölgədən. Gecə mənə güzgü tutur, özümə yadam. Hər addımım sual kimi, cavabları tək axtarıram. Zaman mənə toxunduqca paslanmayan izlər buraxır. İçindəki səhnələrin hər fikri öz yolunu yaradı. Gələcək bir qaranlıq otaq olsa da, qapısı açıq qalsa da, içəri keçəndə anlayırsan, işıq axtarmaq da çətindir bəzən. Səssizlik mənim müəllimim, dərsləri ağır sətirsiz. Kölgələrdən öyrəndiklərim kitab kimidir səhifəsiz. Hər gecə özümü dinləyirəm, içimdə külək dolaşır. Sözlərim qırılmır, amma bəzən çəkisi məni yavaşladır. Həqiqət buz kimidir, toxunsan əlin donur. Yalanlar isti yorğandı, insan ona görə inanır. Mən isə ortada qalmışam, nə yalanla isinmişəm, nə də həqiqətin soyuğuna tam alışmışam. Addımlarımın səsi var, amma özüm eşitmirəm. Bəzən həyatla danışanda onu da başa düşmürəm. Yollarım çoxdur, amma biri də asan deyil. Çünki asan yol məni heç vaxt özümə aparmır. Düşüncələrim gecə kimi sakit amma dərin. Hər fikir bir pəncərədir, arxasında görünməyən yerin. Qəlbimdə bir şəhər var, küçələri boş vardı, fərqlilik. Burada vaxt dayanıb amma mən nədənsə tələsik. Mən gecənin öyrətdiyi dərsləri gündüzə aparıram. Hər gün biraz daha böyürəm, səssiz sətirsiz qaranlığın içində addımladıqca anlayıram. Bunu işığı tapanlar elə qaranlığı düzgün oxuyanlardır.